Məni deməli çıxardı bu ad, mən qaldığım yerdən. Deməli, o da niyə görə? Orada az miqdarda vaxt var da qalmağa. 6 ay. Bəli, bəli, mən bilirəm, bəli. Mən artıq işe 3 ilə yaxındır orada. Orada qalırsınız. Rəis nə qədər hörmət eləyib mənə də, indi öz aramızdır. Onda bəs siz niyə qocalar evinə göndərmədilər? Bilmirəm, mən... Ha, bilmirəm, yox. Bunun çox böyük səbəbləri var. Mən sizə şamil eləmirəm. Sizin adınız... Çingiz. Çingiz müəllim. Bax, mən sizə deyim. Biz bu işlərlə məşğul olduğumuza görə, mən sizə deyim. Biz rehabilitasiya mərkəzinə vətəndaşları yerləşdiririk. Aşağı yuxarı bir 15 nəfərə yaxın biz orada adam yerləşdirmişik indiyə kimi. Allah onlardan razı olsun. Allah hökumətimizdən razı olsun ki, belə gözəl, yüksək səviyyədə, içində hər bir şey var. Yemək, içmək, bunların istirahat mərkəzi falan. Bəli, hər şey. Amma orada belədir. Onlar uzun müddətli deyil, ora sığınacaqdır. 6 aya qədər qalırsan, 6 aydan sonra onlar baxırlar, vətəndaş nümunəvi özünü aparırsa, bunun heç bir problemi yoxdursa, məsələn, başqa qocalara bunun bir orada pisliyi dəyməzsə, onları incitməzsə, ondan sonra belə məsələlər, bunlar hamısını o sənətlər hazırlayırlar. Bizə də məlumat verirlər ki, bu adamı biz artıq göndərmək istəyirik qocalar evinə. Biz də öz fikirlərimizi bildiririk, çünki axı bizim əlimizdən yerləşdiriblər onlar. Və orada biz də iştirak edirik, bizim çox vaxt özüm gedirəm, getməndən Könül xanım gedir. Ondan sonra biz o insanları yerləşdiririk qocalar evinə və çoxlu sayda vətəndaşımız bu şəkildə yerləşdirilir. Sizin artıq ora yerləşdirilməməyiniz qocalar evinə. Ona görə məndə sual doğur, mən çox üzr istəyirəm. Siz orada nə hadisə törətmişsiniz və nə eləmişsiniz ki, bunlar o fikirlərindən vaz keçə bilər. Sizə açıblar qapını, deyiblər ki, artıq vaxt bitdi, buyurun, gedin. Spirtli içkilər qəbul eləmir. Ola bilər. Nəsə məndə belə... Siz spirtli içkilər qəbul edirsiniz. Mikrofonla danışın. Hərdən eləyirdim. Ha, bəs salam da. O qədər potensial olmamışam heç vaxt. Olmaz da, mənim, hərdən olmaz da. Olmamışam. Ay, Çingiz, İndi bir söz deyim sizə. Bəli, buyurun. Deməli, vəziyyət niyə görə bələdir? Deməli, bunlar nüş bələdir də, yəni ki, birincisi vaxt söhbətidir. Ora qutar deyək, orada biz danışmırıq. Onlar özlərini görüblər. 6 ay saxlayıblar yüksək səviyyədə. 6 ay dedi, 2 il baxıblar. Bəs indi harda qalır? Amma bunları göndərməyib, bu kişini göndərmirlər qocalar. İndi harda qalır? Gün küçədə qalıram. Küçədə qalıram. Necə küçədə? Yəni elə küçədə. Bloklarda. Demək, etibar mənim. Üzr istəyirəm, Çingiz müəllim. Gəl indi biz o məsələyə etap-etap yanaşaq. Bax, etibar mənim çox gözəl sual verdi. Hamı bilir, bütün Azərbaycan bilir ki, Siyavuş müəllimin yaxşı evləri, şəhərin yaxşı yeri. Səhv eləmirəm, sən Nizami metros tərəfdə idi. Mən çünki Ofeliya xanım bir dəfə mənə aparmışdı, mən açıq... Hə? Yox, başı çürən edilmək. O yanda idi evimiz. Yəni, evimiz var idi. Və nə oldu o ev? Biz onu satdıq ki, bizneslə məşğul olaq, biraz pulumuzu çox aldıq. İki qardaş. Hə, belə alındı ki... Alınmadı. Deyəsən Türkiyədədir, hə? Sizi axtarmır qardaş. Moskvadadır. Sizi axtarmır qardaşınız, kömək eləsiniz. O mənə zəng gəlmişdi bir ay bundan qabaq. Mən bilsəydim ki, bəli bir şey olacaq. Eldar bəy, ekranda hal-hazırda görünür Eldar bəy. Mən bilirsiniz nə fikirləşirəm. Mən bu söhbətlər olanda, bir dəqiqə Çingiz bəy xahiş edirəm. Bu söhbətlər olanda, belə söhbətdə olanda, mən çox üzülürəm Fatimə. Çox üzülürəm. Əlbəttə ki, yəni... Birinci, Siyavuş Aslan, o xalq artisti, şöhrət ordenli, böyük sənətkar. Özü də bilirsiniz necə kişi idi o. Allah rəhmət eləsin. O bilirsiniz necə kişi idi. O, şəxsi həyatında sən ondan qorxardın söz soruşmağa. O qədər zəhimli adam. Yəni ki, bilirsiniz necə adam idi o. O, indi o bilsəydi ki, öləndən sonra belə söhbətlər çıxacaq, onun oğlu. Məsələn, gəlib belə söhbətlər edəcək, o kişi o vaxt ürəyə partiyarda ölərdi. Mən sizə səmimi deyirəm, valla. Siz mikrofonu alın. Bəlkə səhv deyirəm. Yox, yox. O vaxt onu ürəyə partiyarda ölərdi. Ay, Elgiz, bəs bunlar satdılar evi komersiya ilə məşğul olmaq üçün, sonra harada qaldılar? Bunlar getdi də. Harada qaldılar? Kürədə qaldı ya. Eldar, mənim qardaşım ömür boyu Rusiyada qalıb, orada yaşayıb, o hələ öz Rusiyada qalmağındadır. Yox, bu pulu böldürüz qardaşınızla 200 min yerə, qardaşın pulu götürüb getdi komersiya, Rusiya. Bəs siz nə ilə? Leningradiyayım. Siz nə ilədiniz? Mən də burada əlləşdim, buruşdum. Nə ilədiniz? Meyvə azad işinə baxırdım. Bəs o meyvə işinə baxanda harada qalırdınız? Hansı evdə qalırdınız? Kvartiran qalırdım. Mənim ailə həyatı qurmuşsunuz, övladınız falan var yoxsa? Ailə həyatı qurmuşsunuz? Qurmuşdum, indi işə...
o vaxtı biz ayrıldıq yolda. Övladlarınız var? Hə, bir kızım var. Bəs kızınız hardadır? Kızım benim xaricdeydi, mən belə işlemişim. Məndən izlədirlər bu sözü. Kıza baxmayıb axı, kız da indi ona. Hə, kıza baxmamışsınız. Yox, mən kıza baxmamışam. Hə, kız da baxmamışam. Amma kız, mən bilirəm ki, eşitdiyimə görə mən belə işlemişim ki, kız mənə görmək istəyirdi, mənə çəkmək istəyir. Amma nə bilim, valla. Kızınız Azərbaycanda yaşamır. Yox, yox, deyəsən xaricdədir, ya da ki, Rusiyadadır. O demişdi ki, gedib tapıb var onu. Tapıb var, Tərinan xanım yoxdur. O gedib tapıb var. Ailəlidir. Kız? Ha, ha, evvelən. Yoldaşı, bizimki Azərbaycanlıdır. Da, da, hər. Burada evlənirlər, gediblər. Ha, o diplomat işindədir, deyəsən. Oğlan diplomat. Ha, deyəsən, ha, ha, mən belə çıxmışam. Amma bunun xeyrişində siz iştirak eləməmsiniz. Yox, necə olub, heç birində iştirak eləməmsiniz. Çoxdan ayrılıb. Fərsiz. Çoxdan olub bu. Uşaqlandım, qoyub gedib. Uşaq ha, olanda ayrılıb. Uşaqlıqdan baxmayıb ona böyük. Bilirəm, onu mən bilirdim, ha. Özünüz baxmayın. Niyə baxmırdınız bəs ona uşaqlıqdan? İndi axtarırsın. Amma indi görürsüz. Fərsiz idim də, fərsiz. Fərsiz. Heyf, heyf, Siyavuş bəy, heyf. Ruhun indi sənin narahatdır. Çox, çox. Mən çox üzr istəyirəm sənin ruhundan. Çox, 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 çox. Nə vaxt görüşmüsünüz? Neçə yaşı var uşağın? 5 yaşı. Xırda. 5 yaş olanda gör, baxın izləfə. O qız buna yaxın dura. Qız heç tanımayacaq bunu. Biz gedib qızı tapsaq qapıdan qovar ya bizi. Deyər 5 yaşında görmüşəm o kişinin üzünü. Gedin, gedin, ne işinizin gücünüzün var. Bəlkə də rəhimli insandır, deyə bilmərəm. Ola bilər. Yəni zavrun bir işi çıxanda siz qızınızı axtarmısınız? Hə. Amma bir xəbər çıxmayıb. Çıxıb. Nə dedi bəs qızı? Nə dedi? Tərana xanım tapıb onu. Hə, nə deyib qız onu? Tapıb, qızım deyib ki, mən onu görmək istəyirəm. Mən. Bəs nə işin görüşmədiniz? Sonra nə oldu, görüşlük olmuyor? Mənim telefonum yox idi, mənə tapa bilmədilər. Nağıl deyib bu. Sizi tapmağa nə var ki? Yox, Tərana buradadır. Yəqin imtina edib, özün qəlbini qırmamaq üçün deyiblər belə. Yəqin imtina edib. Gələ bilməyib karantinə görə. Yəni telefonla əlaqə saxlamamısınız, danışmamısınız? Sadəcə sizə deyiblər ki, sizi görməyəcək. Bir qədə ürək-dirək veriblər, deyiblər. Sənə axtarıb olsan, hər deyilər. O yəni, televiziyonu da axtarıblar. Qız özü çıxıb televiziyonu. Qızın adı nədir? Deyir, qız özü çıxıb televiziyonu. Da. Qızınız televiziyaya gəlib ki, mən atam axtarıram. Adı nədir qızınızın? Mikrofona danışın. Arzu. Soyadı Aslanova. Mikrofonu yaxın tutun. Yaqın ki, amma... İndi Ərin, İndi neçə yaşı var təxmini qızın? 30 da olar da. Olur hə, 30. Aslanova? Nə? Arzu. Arzu. Çingiz qızı. 89-dandır. 89-cu ildə Bakı şəhərində anadan olub. Televiziyaya deyilsə çıxıb sizi axtarıb. Hə. Sizə gəlib xəbər çatıb. Sizi axtarıb. Biz niyə biz görüşməmisiniz? Buna geç çatıb xəbər. Buna xəbər geç çatıb. Bunu qovuşturmaq olar da, yəni axtarırsa, bu da bana ehtiyacı var. Bu biraz inandırıcı deyil.